CSN elektrik şəbəkəsində İnzibati Təsərrüfat Şöbəsinin müdiri işləmiş Fariz Əhmədovun sözlərinə görə, prezidentə və xanıma məktub yazdığına görə işdən çıxarılıb. Azərbaycan Dövlət İqtisad Universitetini bitirdiyim halda, mənim ixtisasıma uyğun, mənim diplomuma uyğun iş olduğu hal da burada. Burada diplomu olmayan konkret olaraq məndən yüksək səviyyədə əmək haqqı ilə təmin olunur. Sən haqsız yerə mənim əmək haqqım salındı aşağı. Yəni ki, bu təkcə bir dənə Xaçmaz Yaşamımcəyinin bir dənə təkcə burada mənə qarşı olundu. Fariz Əhmədov qərarı gəlir ki, Prezidentə və Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevaya yazsın. Azenerjini qəbul olunub, yəni göndərilib ki, müraciətə baxılsın. Dekabrın 2-si də göndərilib Enerji Təhsilat İdarəsinə. Təhsilat İdarəsindən də dekabrın 3-ü göndərilib Xaçmaz Yaşamımcəyə. Xaçmaz Yaşamımcəyə də dekabrın 3-ü mənim bu şikayətimdən sonra mənimlə bağlanmış əmək müqaviləsini bitmiş göstərərək, səbəb göstərərək xitam verir mənim işimə. Burada da səbəb də göstərilir ki, mən işə girərkən hər birimizin evində işıq yanır. Hər bir, yəni ki, bu dövləti hər yerində, hər bir evdə işıq yanır. İşıqla təmin olunan idarədə, yəni işıq dairəsində 3 aylıq müqavilə bağlanmış. Fariz Əhmədovun sözlərinə görə, hətta ambardar işinə keçirildiyi 8 ay ərzində keçmiş ambardardan işi təhvil təslim ala bilməyib. Səbəb ambardakı çatışmazlıq olub. Həmin ambardar bugünkü günə qədər 8 aydan çoxdur, demək olar ki, bugünkü gündür. 8 ayda ambarı çatışmamazlıqlardan, yəni ambarı o qədər yəni çatışmamazlıq vardı ki, onu mənə təhvil verə bilmirdi. Mən də onu, yəni ki, bu kör-körana burada yazılıb ki, ambarda 20.000, 30.000 manatlıq mal var, amma baxsan heç o qədər mal yoxdur. Mən onu kör-körana mən təhvil götürə bilmərəm. Eyni idarənin 10 il işçisi olmuş Ana Ramazanov da eyni səbəbdən işdən çıxarıldığını deyir. Bu barizə aparmaqdan, onlar üçün tədbir görməkdən mənim özümü töhmətlər veriblər. Sonuncu dəfə şahitçil oldum. Şəxsən Etibar Güverdiyevə şahit ərizəsi ilə müraciət etdim. İki dəfə telegram olurdum ki, cənab Etibar Güverdiyevlə görüşmə ilə bağlı. Onlar da mənə cavab verilmədi. Sonra məcbur qalıb Bakı şəhərinə yola düşdüm. Azərenerjinin əsas binası olan, Etibar müəllimin oturduğu olan binaya daxil oldum və qəbul şöbəsində, ümumi şöbədə qeydiyyata durdum. Yəni, görüşlə bağlı. Ondan da bir ses çıxmadı. Xaçmaz Regional Elektrik Şəbəkəsinin rəisi Bəylər Hacimizəyev isə bildirib ki, sözü gedən hər iki şəxs şikayət etdiklərini görə yox, müqavilə müddəti bitdiyinə görə işini itirib. Əmək müqavilələri müddətli idi, əmək müqaviləsi müddəti başa çatıb və varada xitam verilib. Bu necə üst-üstə düşüb, onlar prezidentə müraciət edəndən sonra bitib əmək müqaviləsi uzadılmayıb? Onların öz işidir, onu mənim kiməsə müraciət edib. Münasibət necə olub həmin işçilərdə? Münasibət yaxşı, heç bir problem olmadı. Hər bir işçi müraciət edib. Əlim Abbasovun qeydi. Fariz Əhmədov deyir ki, hələ işdən çıxarılmamışdan əvvəl məvacibə azadılarkən övladları məktəb ləvazimatları və geyim ala bilmədiyinə görə təhsildən kənarda qalacaqlarmış. Nə yaxşı ki, yaxın qohumları yardımcı olub. İndi isə Əlil atasının təqaüdü ilə dolanır. Əmək haqqım gəldi 135 manata düşdü. 135 manatı. Mən də yenidən yəni ki, bildirdim ki, mən qarşıdan məktəb gəlir. Mən evladımı mən məktəbə artıq yollamağa imkanım çatmır. Mən məktəbli forması, məktəbli ləvazimatı mən evladıma alıb göndərə bilmirəm. Mən bugünkü gündə mən nəyinəməliyəm mən? Yəni, fonddan, Heydər Əliyev fondundan mən bir köməklik istədim ki, mənə qarşı bu cür haqsızlıqla bağlı köməklik edəsin. Hə, bir dəfələ.